3-4 ay vaxt verirəm nə deməkdir? O gəlinə, o da azdır. Şəfiqə! Sən nə danışırsan axı? Uşaq oyuncaq saddı gedib düşəndən alasan. Sən axır vaxtlarına ağın çıxartmısan. Nazim, mən sözünü dedim. Başa düşmürsən, o gəlin sənin başı ilə qatır ki, məni mənə, Nazimi də baba eləməsin. Ana, mən uşağım ki, başımı qatsın. Hə, uşaqsan da. O şirin dilinlə, o ilan səni yoldan çıxarıb, sən bir kəlmə də danışa bilmirsən ona. Kəmizə, əsəbləşdirmə məni! Nazim əmin, nə olar əsəbləşməyin. Əmican, çay gətirin. İstəmirəm. Mən bilmirəm. O gələndən sonra mən öz sözümü ona deyəcəm. Qoy yaxşı fikirləşsin. Deməli, bütün bunlar Nurayın planıymış. Mən əslində bunları sizə görə dedim. İstəmirəm ki, Nuray kimlərin əlində qalasız. Sizə neyinim? Heç nə, qoy o məndə qalsın. Özünüzü qoruyun. Sağ olun. Göz görə görə özünü bədbəxt eləməsinə imkan verə bilmərəm. Nə istəyirsən məndən? Düşürəm, saxla maşını! Sizi qaçırmağa məcburam. Nə? Məcbursan? Malik müəllim puluna göz dikən var. Saradan götürüb evladına satan pulu əlinə keçirmək istəyir. Mənim Malikin pulu lazım deyil. Kim istəyir götürsün. Düşürəm sən deyim, saxla maşını! Saxlaya bilmərəm. Malik müəllimlə əmanət qorumalıyam. Narahat olmayın, heç nə eləməyəcəm sizə. Neynisiniz Günəl xanım? Özünüzə yazığınız yalmış, ağızda yazığınız yalsın. Narahat olmayın heç nədən. Sən, sən. Çəkil qabağımdan. Bağışda, sevgilim. Bağışda da mənim. Bu dəqiqə sunkanı çırpacam sənin başıva. Gic əlində qalmışıq, Məzələnirsən mənimlə balaca? Hə? Yox, nə məzələnmək?
Uşağız adam sənsin. İndi özü belə aparırsan ki, ki o qızın sevgilisisən, hə sən? Neyəsən, mən də sənin yerində olsaydım, elə fikirləşərdim ki, yalandan deyirəm. Sözümün canını deyil. Necə vaxtı xətrinə dəymişəm, indi bilmirəm ürəyini necə alım. Bilmədik də. Dünyanın axırı deyil ki. Yox, bilirsən, qaqaş, sənə tanıyırıq, sənə hörmətimiz var. Amma belə şey səni yaraşdırmıram da, başqasının sevgisinə. Mən nağıl danışmayı, mən ağıl öyrətmə. Başa düşdün? Gəlin donunu seçmişəm. Görür, sən də xoşuna gəlsə bunu sifariş eləyək. Necədir? Hə? Bu. Sən nə gəlsən, sənə yaraşacaq. Sənin üçün də bir dənə kostyum seçək. Restoranların siyasını çıxartdım. Nə qalır? Başqa, müğənniləri sən özünü seçərsən. Bir də ki, toyumun rejissoru özüm olacam, yaxşı? Əvvəl istədim açıq hava deyək, amma fikirləşirəm ki, fəsillə bağlı alınmaz. Hər şey maraqlı olacaq. Burada başqa paltarlar da var idi. Hayatım, sənə nə olub? Hə? Bayaqdan mən danışıram, heç nəyə reaksiya vermirsən. Yoxsa seçdiklərim xoşuna gəlmir? Hı? Əlbəttə xoşuma gəlir, hamısı yaxşıdır. Amma... Amma nə? Bəb... Sən yenə də toyumuzun rejissoru ol, istədiyini giyin. Amma istəmirəm, böyük toy olsun. Öz aramızda balaca, sadə bir məclis olsun. Başa düşürəm. Sənin də arzuların var. Həyatında birinci dəfə olacaq. Amma... Mən də başa düşmək istəyirəm. Bax, evlənəcək yaşda uşaqlarım var. Həyat yoldaşında təzə rəhmətə gedib belə böyük toy eləmək mənə yaraşmaz. Düzdür. Olsun. Mən buna da razıyam. Amma nəsə qorxuram. Bu qədər sevinirik, elə bilirəm, nəsə toyumuz olmayacaq. Niyə olmasın? Bir də belə danışma. Bax, evlənəcəyik də, istədiyin gəlinliyi də gələcəksən. Hələ üstəli gəyə fotosesiya da elətirərək ki, xatirə qalar. Sesey oğlum.
Ayqız. Sən də restoranlara seç. Mən? Burada başqa qız var. Zəng elə. Bənövşənin bir yerdə seçsin. Yaxşısı budur, gedim mən. Öz otağımda baxım. Necə bir soğumayım Nuray? Mehman, yanımızdadır, gözümüzün qabağındadır. Ən azından bilirik ki, başına pis iş gəlməz. Tim bacısı da ona nəzarət eləyir də. Sən bir soğuma. Nə bilim Nuray? Çingizi belə görmək ürəyimi parçalayır. Yaxşı. Mən sənin keyfini açmağın yolunu tapacaq. Bu gün sənə sürprizim olacaq. İşlərini yoluna qoy, hər an səni qaçırda bilərəm. Yaxşı? Evin gözəli niyə yenə fikirli oturub? Dayan. Tapacan niyə fikirlidir? Gülümsədiyinə görə yəqin ki, böyük bir şey yoxdur. Atamı fikirləşirdim. Atam evlənir. Evlənməyinə görə pis olursan, nə vaxta qədər tək qalacaq? Mən demirəm tək qalsın, demirəm evlənməsin. Sən heç bilirsən kimlə evlənir? Nurayla. Nə? Rəşidin əvvəlki... Atamın fikrindən mütləq döndərməliyəm. Nə bilim, ufa. Nuraydan gözləyərdim, amma atandan yox. Sən dərdin yanında mənimki toya getməliymiş ki. Sən nə dərdin var ki? Anamlar bir dənə səhv ver də. Mən verərəm də. Elşin, mənim yerdə işim var. İndi Aymara sənə çay verər. Yox, mən daha çay hissəsi olmadım. Gedirəm, axşam da gec gələcəm. Aymara, qızım, get gör Şöhrənin otağını təmizlə. Hamilədir, ağırlaşıb, yaxşı? Narahat olmayın. Çəvika xala, mən yaşdıraram onun otağını. Başa düşmədim. Mamlazı haradadır ki, siz yığışdırırsınız. Oturun oturduğunuz yerdə. Zonqulluqsu da özünüz. Ofelia, qaynatan sənin tərəfi saxlayır deyə, mən sənin tərəfi saxlamayacağım. Rəşidə demişim, sənə də deyirəm. Üç-dörd aya uşağa qalmasam, məndən incimə.
Şöfüqə, yenə başlama. Bax, yenə də deyirəm. 3-4 ay vaxt verirəm. Məndən incimə. Mən bilərəm, nəyini yerəm. Çingiz necədir? Yaxşı baxın oğluma. Sizə əmanət. Mehman, bilirəm Çingizdə nigaransan. Amma bilirsən axı tək deyil, hardadır. Ən azından ona görə ürəyini sakit tut. Həm də bugün bizim günümüzdür axı. Bu restoran xoşuna gəldi. Elə bura gəlməyimiz də yaxşı oldu, problemlərdən uzaqlaşdım. Oğlum da yaxşıdır, keyfimi pozacaq heç nə yoxdur. Əlbəttə. Burada evlilik barəsində danışmayacaq. Bugün ancaq sevgidən danışaq. Həyatımda axırıncı dəfə necə belə xoşbəxt olduğum yadıma gəlmir. Bizim xoşbəxt günlərimiz hələ qabaqdadır. Çayviçim. Sənin varlığın elə mənim xoşbəxtiyimdir. Telefonum yadımdan çıxıb özümdən gətirmişim. Sənə söz vermişdim ki, başqa bir iş olmayacaq. Ofeliya da zəng eləyən. Şüçmə, mən bilmirəm, indiyə zəng eləyir. Bəli, Ofeliya. Hə, qızım? Açıq da telefonum. İndi baxaram. Nəsə problem var, qızım? Mən indi başqa yerdəyəm, axşam gəlib danışaraq. Hə, oldu qızım. Nə deyirdi Ofeliya? Telefon doğrudan bağlıymış o. Hə? Mənlə danışmaq istədiyim nəsə vacib bir məsələ var. Bilirəm nədir o məsələ. Yenə bizim aramızı vurmaq üçün sənin beynini dolduracaq. Nurayn, mən uşaq deyiləm. Mehman, mən təkcə sənə sığınmışam. Səni itirə bilmərəm mən, başa düş. Sən narahat olma. Sənə neçə dəfə demişəm, indi də deyirəm ki, bizim aramıza heç kim girə bilməz. Sən pul qudurtdu səni. Sən mənə yalan danışırsan?
Mən heç zat eləməmişəm deyirəm. Bundan artıq nə edəcəksən? Dedin qız parkda da getdim gördüm yoxdur. Başım bədənivə ağırlıq edir ha deyəsən. Toba mən ona dedim, o da dedi ki gələcəm. İndi gəlmədi da. Deyərdiniz mən tapıb gətirərdim də. Mən bu işi sənə çoxdan tapşırmışam. Həll eləyə bilirsən? Hə, deyirəm, bəlkə o alladı məni, hə? Elə bilirsən, bu elədiyin yerdə qalacaq. Sən mənə yalan danışmısan. Deyirəm, sana yalan danışmamışam. İndi bu dəfə keç də, bağışda. Heç nə. Bu işə də özüm əli qoyacam. Uşağım uşağa iş buyuranda belə olur da. Uşağa buyur, dalıcan yiyir. Bir dəfə mənə yalan danışdın. İkinci dəfə eləmə. Sənin üçün yaxşı olmaz. Qarnındakı uşağa dua elə. Bu kimin şərfidir? Başına nə inir bu? Şey, Gülçəhrə xanım olar da, ondan başqa maşinət üçün bilmir. Hə, Gülçəhrə xanım deyib mənim ətimi tökmə. Ondan xanım olar. Tez sür gedə işimiz çoxdur. Burda nə insan, qız? Kimsə gözləyirsən, hə? Yox. Evdə ürəyim sıxıldı. Həm də evdə oturmaqdan. Ayaqlarım şişdi. Ona görə çıxdım, təmiz hava alım. O boyda həyətdə sənə hava azlıq eləyir. Get həyətdə aldı havanı. Get evə tez. Yaxşı. Get də. Rəstənə bir söz demək istəyirəm. Nə olur? Sənin teatrdan çıxmağın Nurayın oyunudur. Hər şeyi öyrəndim. O kimə söhbəti qurmaymış. İnsan nə qədər alçala bilər ki, başqasının böyük arzusunu. Sürəyinə balta vursun. Bu Nuraydın. Ziyan vurmaq üçün hər şey eləyə bilər. Eybi yox, mən onun payını verərəm. Yox, sən heç nə demə. Mən özüm atamdan danışacağım. Deyəcəm ona hamısın. O da Nuraydan ayrılacaq. Elə bu da Nurayın cəzası olacaq. Elə deyilərinə görə. Yaxşı.
Yaşayın. Gireyim buram. Ofele bizim burada ne işimiz var? Bak ya necik güzel paltarlardı. Birbirinden geçey renk ve renk. Bak da. Bilmem söhbet hale getirsin. Onu yurda lazım değil. Gidelim. Bak da gel. Gel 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 gel. Ne var? Bu şirindi. Təsəvvür edirsən, bizim də balamız olacaq. Gəlib burada geyindirəcəyik. Bizim balaca teatr aktoru. Ofeliya uzadırsan, dedim ki, gedək evvel. Rəşid, bax, anan da demişdi, 3 ay müddətimiz var. Mən aramızı düzəltməyə çalışıram. Anam çox şey deyə bilər. Sən çox arxayınsan, çünki o sənin anandır. Onu atıb getməyəcəksən, o da həmişə sənin dalında duracaq. Ofeliya, mən uşaq istəmirəm. Başa düş. Asma da bu söhbəti bir də. Aşağıda gözləyirəm, tez gəl. Sən keçsər, mən gəlirəm. Salam Aynurə, necəsən? Salam, sən necəsən? Yaxşıyam, çox sağ ol. Yeməyə nəsə var? Hə, su pişirmişdim. Biz indi yedik, keçin siz deyin. Acından ölürəm, səhərdən elə ancaq yeriyirik. Axşamınız xeyir. Axşamınız xeyir. Qaynanam, evə xoş gəlmişsən. Gəlinlər əmrinə müntəzirdi. Acımamısan? Süfrə açım sənin üçün. Narahat olmayın, Şəfqa xanım, ac deyiləm. Niyə ac deyilsən? Təmbəlliyindən ərinə bir qap xorək pişirməyib, yenə onu çöllərdə yedizdirmişsən? Ha, nə olub? Heç nə. Ofeliya xanımın əmrinə müntəzirik də. Evləri yığışdırmışıq, xorəyini pişirmişik. Deyirəm, daha nə istəyir eləyək? Sən niyə vaxtında yeməyi pişirmirsən ki? Sonra da belə söz söhbət olur. Gəzməyimiz vacib idi. Hələ mənə də qoşmursan özvə. Rəşid, mən istəyirəm. Kəs! Bundan sonra ev işləri qurtarmamış, gəzmək yoxdur. Qızla niyə belə rəftar edirlər?
Ne bileyim ayağım. Ama yoldaşıdır, ailesidir. Bir şey de diyebilmirəm. Nadir. Sen Reşit'in büyük kardeşisin. Kırağa çek. Başa sal. Ah, o da bir evin kızıdır. Yazıqdır. Gözüm çıxdıya salıb hamı onu. Məncə də Niyaz düz deyir. Sən evin böyük oğlu kimi qardaşınla danışsan yaxşı olar. Rəşid, sən işə qarışmaq istəmirəm. Səncə bəs deyil? Nə bəs deyil? Bu qısa elədiklər biz. Anam, sən... O qız yazığı bura gələndən bir gün görməyib. Ağıllı olsun. Görsün ki, günəşin qabağını tutan yoxdur. Məncə sən özün öz günəşin qabağını tutursan. Bax mənə. Görmə gün nəyə. Elədiyim səhvlərin ucbatından indi sevdiyimi itirmişəm. Nə deyəsə, sən də mənim gülməli almaq istəyirsən. Bu başqa məsələdir. Hər nədir, Rəşid? Mən bilirəm, sən onu sevirsən. Gözlərindən görürəm. Amma nə olur, niyə belə eləyirsən, başa düşə bilmirəm. Bağ, Rəşid. Səbəb hər nədirsə, onu incitməyə dəyməz. Nə qədər ki, yanında da qədrini bil. Əgər bilsən, içimdə nələr var. Amma heç kimə deyə bilmirəm. Gəlsən. Çingizə söz vermişəm, gedirəm yanına. Olar? Yaxşı get.
Xanımda sən kömək lazımdır. Balmalar şirindir. Yenə sən? Sən söz başa düşmürsən. İstəmirəm də səni. Mən ölürüm axı sənin dərdindən. Ölməsəydin dalımca düşüb bura gəlməzdin. Ay xanım, mən burada işləyirəm. Sən mənim dərdindən ölürsən ki, gəlb iş yerimə qədər çıxmasan. Burada işləyirsən. Sənlə mənə xeyir gəlməz. Keç. Yaxşı armudumuz var deyə deyirəm. Armudun yaxşısını ayı yer. Nuş olsun. Deyəsən, mən də aşıq oluram. Bənövşə də gələcək. Qoy gedim, bənövşəmə yer seçim. Yoxsa hamı gələr, yerlər dolar. Bənövşəmə ayaq üstə qalmasın. Narahat olma, şimdi ayaq üstə qalmayacaq. Bənövşəm burada oturar. Ofa, mən gedib bənövşə üçün tamaşa göstərəcəm. Harada səhv eləsəm deyə yaxşı. Çingiz, qulaq mənə. Çingiz, bənövşə... Bənövşə gəlməyəcək. Niyə? Küsür mənlə. Mən Bənövşəni istəyirəm. Nə olar deyirəm, mənlə küsməsin. Mən Bənövşəni istəyirəm. Ağlama. Nadir ağaca çıxa bilmir. Beşinci mərtəbəyə nə tərk çıxa bilərdi. Buradan keçənlərin hamısını görür. Gedim mühafizəsindən soruş. Kardeşim, bu kameralar bütün gün işləyir. İşləyir, nə olub ki? Onlara bax. Hansıydı? Dayan, dayan, dayan. Onlara bax. Baba, baba, bu. Baba, bu. Kameranın çəkdiklərinə baxaq. Olmaz, icazə yoxdur. Nə olar, vacibdir kardeşim. Başa düş. Sən başa düşən saqqal, onsa bizi sıxışdırırlar, burada uğurluq olub. Sən də bir yandan bizə problem yaratma.
Oğru oğlum bilirim oğlum. Oğru eləyiblər, yıxıblar mənim oğlumun üstünə. Oğru atasısınız? Mən bayaqdan oğru atasıyla danışıram. Get oğluna de ki, adam kişi olar. Özgəsi malına göz dikməz. Onun üzündən... Bura bax, bura bax. Qardaş oğlum, çox yuxarıdan getmə. Mən sənə deyirəm ki, oğru eləyiblər, yıxıblar mənim oğlumun üstünə. Başa düşdün? Videonu yenirsən, onsa hamı bilir, hamı bundan danışır. Hamı başın daşa döyür. Oğlum, sən təxminən elə mənim oğlumdan yaşlı olursan. Sən təsəvvür elə ki, bu hadisə sənin başına gəlir. Atam neyini yerdi? Mən yaxşı bilirəm ki, bunu mənim oğlum eləməyib. Amma hamı başımıza qaxınc eləyir bunu. Hamının əlinə fürsət düşüb. Heç kimin ağzını bağlamaq olmur. Sən də mənim oğlumun vəziyyətini təsəvvür elə. İnanın sənə utandığından evdən çıxın. Nə olar, kömək elə, qurban olun. Yaxşı, Asaqı, yaxşı. Kömək edəcəm, amma heç kim bilməsin. Sağ ol. Sağ ol. Burada göz. Orada. Burada, yaxın gəlin. Olar bunu biraz dala qaytarsan. Bunu biraz böyüdə bilərsən. Sən keç içəri, mən birazdan gələcəm. Yaxşı, Mehman, amma mənə nigaran qoyma, yaxşı? Yaxşı, xəbər eləyəcəm, sən narahat olma. Gözləyəcəm, ha? Hə, bağışla da bu günə görə planları yarımçıq qoydum. Eyb yox, bundan sonra hər günümüz üçün plan quracam. Sən ürəyivə sıxma. Yaxşı, yaxşı. Mehman müəllim. Bəli. İkicə dəqiqə vaxtınızı ala bilərəm. Siz kimsiniz? Nə istəyirsiniz? Mən sizin xilaskarınız. Başa düşmədim. Nədən xilas edirsiniz mənə? Nədən? Nuray xanımdan. Artıq hamı Nuray xanımın əlindən xilas olmalıdır. Əsas da siz. Açıq danışıyorum, nə demək istəyirsən? Nuray, Rəşidin o film işi qurmaydı. Nuray mənə pul təklif elədi ki, Rəşidi işdən çıxartdırım, işsiz qoyun. Malik öldü, yine de canım kurtarmadı sizden. Ne istiyorsunuz axı məndən? Malik müəllim ölsə də onun varisi yaşayır. Siz onun uşağını daşıyırsınız. Sizden heç vaxt əl çəkməyəcəm. Onda məndən əl çəkə bilərsiniz daha. Çünkü uşaq Malikin yox, Nadirindir. Nə? Thank you.
bu Şəfiqə xalada bu boyda sandıqda nə gizlədir? Bu evi də fil atsan tapanmazsan, ey. Eyrəmcə gəlinlər gələndən də aləm dərək bir-birinə. Gerək şeylərimi özüm gizlədim. Bunun Məmdük Rəşid